عليك يا أبا الفضل العباس، يا أبا الفضل العباس، يا أبا صالح، يا عبد الصالح، محمد والي طيبين الطاهرين، اسمع دعاءنا وقت حاجتنا، يا باب الحوائج، يا أبا الفضل العباس، يا باب الحوائج، أي باب الحوائج، أي حاجة للقبصي، أبا الفضل العباس. Bütün zavvarların dualarını eşit günə. Amin. Bizi bu qapıdan əliboş qaytarma günə. Amin. Ya Əbəlfəz, istəyənlərin, səni ziyarəti edənlərin gəlibdir, sənin dostların gəlibdir, aşıqların gəlibdir qapıya. Bu qapıdan bizlər əliboş yolasalma günə. Amin. Övladı olmayanlar vardı, o niyyətlə gələnlər vardı ki, orada Azərbaycandan göndəriblər. Onların da hacətlərin rəva elə günə. Amin. Zindanda olanların hacətlərin rəva elə günə. Amin. Zindanda olanın qapıları aç günə. Amin. Borcu olanın borcu əda elə günə. Amin. Yəyində arzu istəyirləri olanlar var, onlar rəva elə. Amin. Ölənlərin bir qərdi rəhmət elə. Amin. Kimin dünyadan dəyişəri varsa, kimin xatirinə gəlibsə, Allah onların da dualarını qəbul elə günə. Amin. Atanalarımızı, ölənlərimizi rəhmət elə. Amin. Mərhuma olan analarımızdan, babalarımızdan, atalarımızdan, qardaşlarımızdan, bacılarımızdan dünyadan köçənlər varsa, onlar da rəhmət elə. Amin. Həqqi Muhammedin valiyyə, Fatihə. O tərəfdən də İmamoğlu meydanı, müharibə meydanı bu ətrafdaydı. Əvvəlfəz də o xeymələrin yanından gəlir ki, etsin Fərat çayına. Fərat çayının məşqlərini, yəni o su, belə deyək, kuduqlarını götürüb, əlində gəlir Fərata tərəf ki, balalar tutun gətirir. Gəlib buradan keçəndə Əvvəlfəz ağanı mühasirəyə alırlar. Yəni onun hücum edirlər və Həzrət Əvvəlfəz ağanı sağ qolunu burada qoyurlar yerə. Yəni düşürdürlər, qələm edirlər. Bura həmən Əvvəlfəz ağanın qolunun düşdüyü yerdir, bura ziyarətgah edir. İnşallah buradan qadının içindən yox. Buradan qadının içindən doyulə bilinə faydası qorxu olardı dedi. Əvvəlfəz ağanın ələminə, əsr ələmi burada durur. Təbrizdənsiz? Maşallah, Allah kömək olsun. Evlərdə polislər alıyamışam burada. Bayrağı vermədim. Saxla hala. Tez ol, tez ol. İmam Hüseyin hərəmidir, İmam Hüseyin ağa şəhid olduğu yer buradır. Buradan da hüncülü yolu ki, ona zinnəmin İmam Hüseyin ağaya oradan baxdığı yer. Ondan baxar, şəhid olmaz, necə olar? Yox, Kərbala günü, Asırı günündə baxdığı yer, Asırı günü, insanın günü. Əbəlfəz ağanın dükkan qurumun yerini. Yarım saat oldu. Yarım saat.
Allah'a bak. Abbas ağanın sol dolu gördüğünüz yerde Ezra düşüp oraya ziyaret edildik. Burada da sağ dolu düşüp karın oldu. O konu kasırlar ağanın burada ziyaretgah oldu. Kabul edersin. Maalesef sokağımda da rahmet edersin. Allah'a emanet olun. Sol dolu pazarın içinde düşüyor. Esselamu aleyke ya Ebel Fazlı Abbas. السلام عليك يا عبد الصالح السلام عليك يا باب الحوائج السلام عليك يا ابن امير المؤمنين السلام عليك يا اخ الحسين صلوات امل فضل قانون فاتح مقدس كل زماننا محمد علي محمد الله قبول هذه الحمد الله سنه راضي olsun تكسم بني يا Ali Akbar Ali Salamın Sadık bayrağımızı sürt. Yarın kırtı yine atı yine deki rush bırtı jara bir bad bir muşkil olacağı. Tamam tamam tamam. Ya Allah ya Allah. Allah ya Allah. Ya Allah. Bakalım ne kese Bakalım ne kese Ziyaretinin kaydı. Ziyaretinin kaydı. Kırık elin kaydı. Ya Allah. Ya Allah.